COVID-19'a yoluxmanın qarşısını almaq üçün bölgələrdə də polis gücləndirilmiş rejimdə çalışır, mütəmadi reydlər keçirilir. Açıqlanan son statistikaya görə bölgələr üzrə koronavirusa yoluxanların sayı Aran bölgəsində 11,3%-nin üstünlüyü təşkil edir. Rəqəmlər ciddi olsa da məsələyə hələ də qeyri-ciddi yanaşanlar var. Təəssüflər olsun ki, virusa yoluxub buna laqeyd yanaşanlar hələ də var. Xüsusilə son günlər virus taşıyıcılarının evi tərk etmələr geniş yayılmağa başlayıb. Bizim əməkdaşlar sizi həkim nəzarəti ilə evə təhvil verəcəklər. Sizə bir daha xəbərdarlıq edirik ki, evdən bayraq çıxmayasınız. Oğuzda COVID-19 testinin nəticəsi pozitiv çıxan Taryel Əliyev yaşayış yerini qanunsuz tərk etməklə ətrafdakılarının sağlamlığına da təhlükə yaradıb. Bu azmış kimi o tibbi maskadan da istifadə etməyib. Saxlanılan şəxs barəsində cinayət işi açılıb. Analoji hal Masallıda da qeyd alınıb. Koronavirus xəstəsi olan rayon sakini Beyrək Rəhimov yaşayış yerini tərk etdiyinə görə onun barəsində də cinayət işi açılıb. Qonşudan qalma geri tendensiyası Ağdaşda da müşahidə olunub. Rayon sakinləri Kamil Ağayev və İlham Mikayılov yaşadıqları evi tərk etməklə ətrafdakıların sağlamlığına real təhlükə yaradıblar. Siz karantin rejimi qaydalarını pozaraq müalicə alındığınız evi tərk etmişsiniz və sahəyə işləməyə getmişsiniz. İzah edə bilərsiniz, niyə karantin rejimi qaydalarını pozaraq yaşadığınız evi tərk etmişsiniz? Darıxdım üçün. Siz hal-hazırda karantin rejimi qaydalarını pozduğunuz və müalicə alındığınız evi tərk etdiyiniz üçün Azərbaycan Respublikasının cinayət məcəlləsinin müvafiq maddələrinə cinayət məcəlləsinə cəlb olunmaz. Astarada da qaydalara məsuliyyətsiz yanaşanlar istisna deyil. Aparılan maarifləndirici tədbirlərə baxmayaraq, hələ də qapalı və açıq məkanlarda tibbi maskadan istifadə etməyənlərə rast gəlinir. Tibbi maska ilə bağlı tələblərə riayət etməyənlər barəsində qanunla müvafiq tədbirlər görüldü. Həmçinin bir daha onlara izah olundu ki, görülən bütün bu tədbirlər məhz onların, yaxınlarının və ətrafdakıların sağlamlığının qorunmasından ötürüdür. Qeyd edək ki, virusun yayılmasının və onun törədə biləcəyi fəsadların qarşısının alınması məqsədi ilə ölkə ərazisində xüsusi karantin rejiminin müddəti 28 dekabr səhər saat 6-ya dək uzadılıb və bəzi məhdudiyyətlər tətbiq edilib. Səadət Ayazqızı, Aygün Tapdıqqızı, ATV Xəbər.